Salam dostlar, hər vaxtınız xeyir olsun. WordPress dərslərimizə qaldığımız yerdən davam edirik. Bu günlər artıq saytımızın ən önəmli mövzularından və sizin də böyük dumandan ən çox gözlədiyiniz tema bu mövzusunda başlayırıq. Yəni artıq bu günlərim saytımız yəni bu formada yox. Artıq saytımızın bir teması olacaq. Bunu necə edəcəyik? Biraz ondan bəhs edim. Tema üçün fərqli-fərqli yollar var. Belə ki, tema satan saytlar var. Gedərsiniz, pulunuzu verərsiniz, öz zövqünüzə uyğun $15, $20 məbləğində bir pul xərcləyərək öz zövqünüzə uyğun tema ala bilərsiniz. Və yaxud Google-dan, məsəl üçün, göstərim sizə, kreativ marketə girək. Market, məsəl üçün, girək bu sayta. Buradan, məsəl üçün, yazaq WordPress tema. Gördüyünüz kimi, bax, bunlar hamısı saytlardır. Yəni, pulunuzu verirsiniz buna, $49 verirsiniz, bu temanı alırsınız. Gördüyünüz kimi, yəni, zövqünüzə uyğun, hər zövqə uyğun tema tapmaq mümkündür. Təbii ki, bu iş üçün pul qazananlar var. Bir də yazırıq Google-a girək, ücrətsiz WordPress tema yazırıq. Bu formada da ən iyi WordPress teması, məsələn 2018 yazılır. Buradan da, məsəl üçün, adları yazılır, şəkilləri yoxdur. Məsəl üçün, Sydney, basaq buna, Sydney teması, məsəl üçün, bu temanı. Və yaxud da Flash, və yaxud da Shopera, nə bilim, nə. Yəni, bu temaları buradan yükləyib saytınızı qura bilərsiniz. Və yaxud, hələ ilkin mərhələdəsinizsə, öyrənmək istəyirsinizsə, daha sonra daha peşəkar bir sayt quracam deyirsinizsə, heç onlarla əlləşmirsiniz, bura bir dənə slash atırsınız, daha sonra admin panelinizə girirsiniz. Gözləyirik, admin panelimiz açılır. Admin panelimiz açıldıqdan sonra burada görünüş var. Buradan şablonlara giririk, yəni template. Yəni, türkcə quranlar temalar yaza bilər. Mən Azərbaycanda istifadə edirəm. Yəni, burada görürsünüzsə, diqqət edirsinizsə, 3 dənə hazır pulsuz tema var. Biz buradan yeni şablon əlavə et deyirik. Yeni şablon əlavə et dedikdən sonra qarşımıza bu formada çoxlu-çoxlu temalar çıxır. Bax, burada gördüyünüz kimi nə qədər tema var. Məsələn, buradan populyar deyək. Populyarlardan baxaq görə nə var burada. Biz xəbər saytı açırıq da, elə olsun ki, xəbər saytımıza uyğun bir tema tapaq. Məsəl üçün, nə var? Buradan baxaq, düşək aşağı. Xəbər temasına uyğun. Bax, məsəl üçün, bu formada bir xəbər saytı var, düzdür dostlar? Yəni, buradan biz xəbərlərimizi verəcəyik, bu şəkildə qıraqdan çıxacaq. Buradan belə, aşağıdan da xəbərlərimizin qısa bir metrajı. Ön izləməyə bir baxaq, ön izləmə deyək. Görə saytımız necə olur. Dostlar, bu formada. Burada bizim logomuz olacaq. Bu formada son dəqiqə xəbərləri. Burada bizim menyularımız olacaq. Üst tərəfdə bu şəkildə feature story var. Aşağısında xəbərlərimizin görüntüləri falan filan fərqləşməkən. Məsəl üçün, bu sayt bizim xəbər saytımıza uyğundur. O zaman buradan avtomatik olaraq qur deyirik. Qurduqdan sonra bir də buradan aktivasiya edək. Ön izləmədən sonra aktivasiya edək. Aktivasiya etdikdən sonra artıq gördüyünüz kimi bizim saytımızın şablonu budur. Yəni yeni templateimiz bu oldu. Buradan gəlir yuxarıya. Buradan saytı ziyarət deyirik. Kontrol basılı tutduğunuz zaman yeni səhifədə öz avtomatik açar. Amma siz bunu basılı tutmadan birbaşa basarsanız, buradan çıxar, birbaşa bura yönləndirər. Məsəl üçün, bu artıq bizim gördüyünüz kimi Azərbaycanın ən doğru xəbər portalı bu formada oldu. Təbii ki, hələ tam formalaşmayıbdır. Bunu biz buradan indi düzəldəcəyik. Nə edirik? Gəlirik görünüşə. Buradan modullara keçirik.
modullara basırıq. Amma nə etmək lazım idi onu unutdum. Bir şey göstərim sizə. Şablonlara bir geri dönək. Saytımızın görüntüsünü götürməyi unutduq. Yəni saytımız bu formadaydı, eləmi? Burada yenə bir populyara girək. Yenisini əlavə etdik. Yəni bir kənarda bu qalsın ki o. Yəni ora baxıb ona uyğunlaşdıraq yox saytımızı. Populyar deyək. Aşağı düşək. Haradaydı o? Populyar. Yoxdur, neysə. Yükləmişik, artıq ona görə göstərmir. Qaydaq. Neysə, buradan özəlləşdirə girək. Özəlləşdir. Özəlləşdir dedikdən sonra. Daha sonra da biz menyularımızı falan hamısını düzəldəcəyik. Görünüşdən özəlləşdirə giririk. Açılsa. Aha. Bu formada bir səhifə açılır. Buradan başlayırıq saytımızı dizayn etməyə. Məsəl üçün Azərbaycanın ən doğru xəbər portalı. Buradan bir saytımızı da açaq. Abonius.tk-nı. Gerçi burada görsənəcək, amma yenə də burada bir tam bir versiyasını görməyimiz bizim. Yəni bu Azərbaycanın ən doğru xəbər portalı. Burada da yeni WordPress saytı var. O yeni WordPress saytının bizə yəqin ki dəxli yoxdur. O görsə buradadır. Diqqət edirsiniz sizə. Bunu nə edirik? Bura yazırıq. Azərbaycanın ən doğru xəbər portalı yazdıq deyəlim bura. Daha sonra bura yazaq ABA News. ABA News olsun bu formada. Bunları edək. Bunu biraz böyüdək. 9. Baxaq görə nə qədər böyüyür. Yəni elə eləyək ki ABA News sözü xəbər portal sözündən biraz böyük olsun. Hətta bu ikisini buradan yığışdırıb, üstdəki yəni yazını, bu yazıları buradan yığışdırıb, bunu buradan logomuzu ata bilərik. Yəni ABA News adına bir logo düzəldirsiniz, atırsınız buraya. Yəni sizin burada logonuzu görsənir. Mən indi hal-hazırda logo işinə girmirəm. Çünki ona girsəm bu işin içindən çıxa bilmərik. Burada bir eləyə bunu 55 eləyək. Görək nə qədər olur bu böyüklüyü. Açılsa internetin sürəti. Aha. Yəni siz bunu artıq 55 oldu gördünüz xəbər sözünə qədər gəldi. Portal sözünə qədər böyüdün də, yəni mümkün qədər. Və yaxud da siz öz şüarınızı seçin. Ya da buradan xəbər sözünüz. Yəni ki belədir də, yəni bu formada olsun. Okey. Yəni belə. Buradan çıxdıq. Daha sonra burada rəng arxa fon rənginizi tənzimləyə bilərsiniz. Yəni buradan istəsəz tündləşdirib açıqlandıra, yəni nə istəyirsinizsə onu seçə bilərsiniz. Biraz açıq boz eləyə bilərik. Aha, buradan çıxdıq. Daha sonra başlıq təsviri. Yəni burada istəsəniz 1900-ün 600 pikselə uyğun yuxarı bir banner yerləşdirə bilərsiniz. Bunu necə edirik? Məsəl üçün gəlirik stok səhifəyə, məsəl üçün stok. Buradan bir piksel açaq. Yazaq məsəl üçün news. News qoyaq. Məsəlçün, xəbər nə qədər? Yəni deyəm ki biz xəbər saytıq. Məsəl üçün bu hansısa könlünüzə bir hansına xoşunuz gəlirsə, sessiz deyəlim birini məsəl üçün. Açırsınız bunu. Yəni bunu qoyaq. Gəldik bura. Ölçümüz seçilir 1900-ün neçə idi burdakı ölçü? 600 etdikdən sonra diqqət edirsinizsə custom size seçirik, download deyirik. Download dediyimiz zaman yazırıq ABA News.tk cover yazdıq. Gəldik bura. Buradan
logoyu yükləməyi göstərməmişdim, amma burada indi faili necə yükləməyi göstərəcəm. Gəldik bura, seçirik. Abone istəyəkanı seçdik bunu. Diqqət edirsiniz, artıq 1900-600 ölçüsünü gətirdik. Təbii ki, bunları istəyirsiniz, edirsiniz. Şərt deyil yəni bunu etməyiniz. Bunu da etdik, attıq bura. Kəsmədən vazgeçdik və onu bura yerləşdirdik. Yəni, xəbər saytımızın, yəni bu arxa hissəsini görəcəksiniz indi. Necə olduğunu. Yavaş yavaş aktivləşəcək. Buyurun dostlar, gördüyünüz kimi, baxın, burada artıq bizim 1906-ya uyğun bir ölçümüz. Yəni buradan bir enter eləyib baxa bilərsiniz rahatlıqla. Gəlsə, burada hələ tam dərc etməmişik. Neyse, buradan bir dərc eləyək. Necə görsəndiyini görmək üçün. Dərc edilmiş oldu. Məsələn, enter-ə basaq. Yəni, bunlar artıq hamısı dəyişiləcək artıq. Yəni, baxın, bu formada oldu. Yəni, siz buraya, məsələn, hal-hazırda bir dənə yaxşı bir logo düzəltsəniz, yəni, üst tərəfiniz bu formada bir logo, yəni şəkil olacaq. Yəni, bura uyğun da bir şəkil seçə bilərsiniz. İndi burada çaşqan, indi yarısı qırılıb, yarısı görsənmir. Xəbər saytına ilə qədər 1900-600 piksel ölçüsünə uyğun özünüz də bir foto hazırlaya bilərsiniz. Təbii ki, bunun üçün dizayn bilginiz olmalıdır. Nəsə, bunu da keçək. Qalsın burada belə. Qaydaq. Gəldik arxa fon təsvirinə. Həmçinin obşi saytın arxasına da bir arxa fon verə bilərsiniz. Bunu qoymuram mən. Gəldik menyulara. Burada yeni bir menyu yarada bilərsiniz. Yəni, bu nümunə səhifənin üstünə. Gəldik, məsələn, nümunəyə. Menyun adı olsun. Olsun adı əsas menyu. Yəni, üst menyuda. Üst yazaq. Əsas menyu, üst. Bunu deyil olsun top menyu. Yəni, üst tərəfdəki top. Seçirik. Yəni, bax, görsünüz yazılır burada menyunun mövqələri. Bir də footer menyu var, aşağıda oldu. Bir də social menyu var. Nəyəsə, biz top menyu seçirik. Sonraki deyirik. Artıq. Bu açılandan sonra da deyim, maddə əlavə et. Məsəl üçün, bizdə başlanğız var, nümunə səhif var. Bura əlavə edək. Məsəl üçün, bir dənə sayt açıq. Məsəl üçün, müsavatı açıq. Görə, üst menyularda nələr var. Son xəbər, gündəm, siyasət, media. Məsəl üçün, yazıq. Biz də bura yazıq. Son xəbər. Üzr istəyirəm, bunu buradan gələk. Buradan bir dənə silək bunu. Bunu da silək. Kateqoriyalara gəlirik. Burada bir kateqoriyasız. Kateqoriyalara. Buradan əlavə eləyək mi? Yoxsa bura indi girsəm çıxamayacaq. Video dərsində uzunluq olacaq. Bir saat sizə yorucu gəlir. Nəsə, bu qalsın. Üst menyunu da oluşturan yeri göstərəcəm. Yəni, əsas menyu seçdik. Üst menyu. Qalsın burada hələ ki. Menyular buradan düzəldə bilərsiniz. Daha sonra modullar var. Main sidebar. Diqqət edirsinizsə, sidebar budur. Axtar, son yazar, son şəhər, arxivlər, kateqoriyalar, meta. O harada görürük? Bax, buradadır, görürsünüzmü? Bizim bunlara burada ehtiyacımız varmı? Yox. Neyin edirik? Gəldik bura. Sil. Açırıq. Sil. Bunu da açıq. Sil. Buradan da gəldik. Sil. Kateqoriyalar. Sil. Meta. Sil. Bizim artıq bu hissə tamamilə boşaldı. Çünki bizim oradakı saytımızın dizaynı belə deyildi. Main site var bu formadaydı. Footer first section bu da buradır, aşağı hissələr. Biz nə edəcəyik bura? Main site bura gəlirik. Model əlavə et deyirik. Aşağı düşürük. Burada məsəl üçün baxaq ki, bizim istədiyimiz bir dənə yekə üçlü şəkil idi. Böyük. Onu necə qoyuruq? O da buradadır. Baxaq onu. Cover news author. Bunu ehtiyac yoxdur. Post karusel. Bizdə karusel idi. Slide, yoxsa post slider. Yəni, slideri yerləşdirək. Məsəl üçün, buradan bir kateqoriyasız qoyaq. Post slider. Bizdə yazı mətnləri də olmadığına görə, fərqli-fərqli 5-6 dənə yəni içi doldurmuş bir mətn olsaydı, biz artıq burada rahatlıqla öz slayderimizi formalaşdırmış ola bilərdik. İndi burada bir yazı var, salam dünya, burada biri. Bunun altında bir dənə də yazı olmalıydı. Featured story-də bir dənə var. Qalan post slider burada yana düşdü. Bizdə burada yanda, amma elə deyildi dizayn. Bizim cover news saytımız adı, düzdürmü? Cover
News. Cover News açaq. Bir də Cover News-un dizaynı necədir saytının. Cover News. Buyurun, bax, budur. Cover News. Əslində, saytımızın demək olar ki, ümumi dizaynı hazırdır. Sadəcə mətnlər yoxdur. Onu necə edəcəyik? Buradan bir dənə, bunu buradan gələk. Bunu da buradan siləyək bir dənə. Zəhmət olmaz. Sildik. Dərcədə girdik. Dərcəd dedikdən sonra buradan çıxaq. 2-3 dənə yazı oluşturaq ki, bizim artıq, belə deyim də, dizaynımız istədiyimiz ölçüyə gəlsin. Yoxsa bunu göstərməyimiz çox çətin olacaq. Ona görə ən başa qayıdaq. Aha, gəldik, görünüş. Burada əslində Cover News Info-nun bizdə şeyi var. SEO girişi var, bildiyim qədər ilə. Buradan da artıq özümüz istəsək, müəyyən şeyləri tənzimləyə bilərik. Məsələn, tema, customizer, buradan artıq özümüz dizayn edə bilərik. Amma bizə hal-hazırda yazılar lazımdır, mətn lazım idi. Bunun üçün də nə edəcək? Onu göstərəcəm indi sizə. Bundan dala qayıdaq. Yəni, burada diqqət edirsinizsə, Cover News saytı budur. Budur. Burada nə var? Main Story var, Editor Picks var, Trending Story var. Düzdürmü? Bizim abonə saytımızda necədir? Main Story var, Editor Picks var, Trending Story var. Sadəcə əslində dizaynlar hazırdır. Aşağıda da Future Story miydi görəsəm? Bir dənə ona da baxım. Evet, bəli, Future Story də var. Bizdə də burada Future Story var. Sadəcə bunların, belə deyim, mətnlər az olduğuna görə bu hissələr görsənmir. Bu nümunə səhifəni də əsas səhifə adı ilə dəyişdirəcəyik və dizaynımız hazır oldu. Yazılara gələk. Yazılara girək. Yenisini əlavə eləyək. Açıl. Aha, yazar. Nümunə. Sanki xəbər var imiş kimi. Nümunə 1. Dolduraq sizin bu formada. Daha sonra da buradan dərc et yazısı gəldi. Əlavə eləyək. Abonəmiz TK-ya girək. Əslində 30 megabit sürəti var internetimin. Amma niyə belə zəif işlədi, sayt bilməlim. İşte, bu da hostinglərin bizə problemləri. Aha. Bir dənə də yenisini əlavə eləyək. Yeni yazılar əlavə eləyək. 3-5 dənə yazı əlavə eləyək ki, saytımızı dizayn edəndə görə bilək. Yəni, nümunə. 2 edək bir dənə də. Dərc et. Bunu da bağlayaq. 1, 2, 3, 4, 5 dənə olsun ki, sonrasında bu hissələri tam görə bilək də. O da News.tk. Açılsa. Aha, 2 də oldu. Bir dənə də 3-cünü əlavə eləyək. Abonəmiz.tk artıq sayt açıldı. Aha, necə oldu? Main story var. 1, 2, 3. Burada da 3 dənə gəldi. Burada da 3 dənə var. İndi 4-5 dənə əlavə eləyək. Artıq kateqoriyalarımızı özümüz sonra dizayn edəcəyik. Burada bir dənə yazaq. Nümunə 3. Dostlar, bu nümunə üçün demək ki, yəni sanki yazı var da, siz bura başlıqlarını özünüz yazacaqsınız. Məsəl üçün, nəsə yazı yazmaq istədiyiniz zaman bura girib yazacaqsınız. Bundan sonraki dərsimizdə də menyuları dizayn etməyi göstərəcəm. İndi hal-hazırda bir dənə bu temamızı tam formalaşdıraq görək hansı effekti verir. Burada bir dənə də yazaq. Nümunə 4. 4 dənə nümunə olsun. Sanki bura yaz yazmışıq kimi.
Hətta bunları nümunə 4 eləməyin siz. Hər hansısa bir saytdan kopyast edin mətnin əzadı atın bura olduğu kimi. Başlığın deyil onların verdiyi başlığı verin. Daha yaxşı olsun. Bunu da edək. Artıq dərs vaxtımızın 20 dəqiqəni keçibdir. 20 dəqiqəni keçməməsi üçün oldu deyəsən. Yəni bu enter eləyək. Bu main story, editor picks bundan hamısını dəyişdirmək olur. Trending su hamısını yerini göstərəcəm. Hələ bir dənə dizaynımızı tam oturtdıraq görə istədiyimiz effekti verirmi? Burada astı fıstıfı yazmışıq və görsüz buradan çıxıbdır. Demək ki, bunları da biz mətnlər verdiyimiz zaman hamısı you bu hissəyə, you may piece it hissəsinə qədər özü avtomatik şəkildə böyüyəcək. Bunu etdikdən sonra artıq əsas səhifəyə qayıdaq. Okey, buyurun. Dostlar, gördüyünüz kimi artıq saytımızın temasını da istədiyimiz kimi quraşdırmış olduq. Yəni budur, görürsünüz artıq saytımız var. Təsəvvür edin, burada bizim şəkillərimiz olacaq. Əsas şəkillərimiz, onların yerini göstərəcəm. Burada diqqət edinizsə kateqoriyalara görə trending storylərimiz olacaq. Yəni ən çox oxunanlar hissəsi burada olacaq. Buradan aşağı düşə biləcəyik. Burada featured, yəni axan, sağdan sola, soldan sağa doğru axan bir slider olacaq. Aşağıda yenə həmçinin yazılarımız olacaq, xəbərlərimiz olacaq. Bu şəkildə dostlar, bugünlük bu qədər. Artıq demək olar ki, saytımızın teması da hazırdır. Bundan sonraki dərsimizdə artıq belə deyim sizə, üst menyularımızı hazırlayacaq. Bir də bu mətnləri necə hazırlayıb və bura şəkili necə yerləşdiririk, ondan bəhs edəcək bir sonraki dərsimizdə. Sağlıcaqla qalın. Əgər dərslərimizi daha yaxşı öyrənmək istəyirsinizsə, videolarımızı izləməyə davam edin. Sağ olun, var olun.